Hər vaxtınız xeyir. Dəstək olduqda hər problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Zabrat qəsəbəsinin sakinləri verilişimizə müraciət edib. Onların saysız-hesabsız problemlərini əməkdaşımız işıqlandırmağa çalışıb. Gördüyünüz bu yol bizi Sabunçu rayonu Zabrat qəsəbəsində yerləşən yeni məhəllə adlanan əraziyə aparır. Qəsəbənin digər hissələrində yenidən qurma işləri davam etdirilsə də, bu məhəllələrin toz və palçıqlı küçələri sakinlərin daimi probleminə çevrilib. Çarəni problem layihəsinə müraciət etməkdə görən sakinlər küçənin hazırki vəziyyətinin çətin, dözülməz olduğunu deyirlər. 2 kilometr məsafəni yol edib gedirik avtobus astanovkası dayanacağına çıxırıq ki, bir yerə getmək üçün. Siz yaxşı deyə indi gəlmirsiniz. Yağışda bura gəlmək mümkün deyil. Gəlmək olmur. Çəkmənin də gəlmək olmur. Kürşür adam. Mümkün deyil gəlmək. Küçələr barbat haldadır. Bax belədir. Bu küçədə hələ biraz qravlicat çəkiblər gəzmək olar. Amma elə ki küçələr var ki, palçı 118 gəlir aşağıda, 1 kilometr aşağıda da ən yaxın o gəlir. Oradan yuxarı qalxmaq problemdir. Palçı bura qədər. Şoförə deyirəm ki, biraz yuxarı niyə getmirsiniz? Gedək də oradan qaydarsınız. Deyir, deyin, yol açılsın, biz də gələk. Ərazidə yaşayan sakinlər bizə yolsuzluqla bağlı müraciət ünvanlasalar da, sözü gedən məkana gəldiyimiz zaman onların bir sıra problemlər məngənəsində sıxıldığını öyrəndik. Sakinlər həmçinin yaşadıqları əraziyə yaxın məktəb və bağçanın olmadığından giləyləndilər. Ən yaxın məktəb ərazidən xeyli uzaqda yerləşdiyi üçün valideynlər övladlarını təhsil arxasınca yollamaqda əməlli çətinlik çəkirlər. Məktəb uzaqdadır. Hər bir valideyn bir uşağa 1 manat gündə pul verir, maşına aparır, gətirir maşını. Bağça olsa, kompleks olsa, idman kompleks olsa, uşaqlar başlarını qarışdırarlar. Valideynlərin yanında gəzməzlər. Çox-çox əziyyət çəkirik. Sakinlər deyir ki, yaşadıqları ərazidə marşrut xətləri mövcud olmadığından gündəlik həyatlarında bunun əziyyətini yaşayırlar. Şikayətçilər qış aylarında vəziyyətin daha da acınacaqlı olduğunu və çəkdikləri əziyyətin 1-5 artdığını bildirirlər. Saat 8-dən sonra avtobus yoxdur. Smenindən gələn var. Taksiyə minmək olmur axı, hər dəfə çatdırmaq olmur. Avtobusumuz saat 8-dən sonra avtobusumuz yoxdur. Hər tərəfli. Valla baxırsan, televiziya göstərirlər. Kənddəkilər bizdən yaxşı yaşayırlar. Amma buradan 20 dəqiqə biz şəhərə çatırıq. Amma pis gündəyik. Harısa bir 2 kilometr gedirik, hələ daha çox gedirik ki, istədiyimiz mənzilə çataq. Küçənin sakinlərinin problemləri bununla da bitmir. Onlar yaşadıqları küçənin adsız olduğundan da şikayətlənirlər. Sakinlər deyir ki, ünvanlarının dəqiq bəlli olmaması səbəbindən yaşadıqları əraziyə nə təcili tibbi yardım gələ bilir, nə də taksi. Gələk ünvan ola ki, təcili yardım. Ünvan olmayandan sonra təcili yardım hara getməlidir? Yoxdur axı, gələk küçənin nömrəsi ola, adi ola, necə gəlmək? Biz təcil yardım çağırmaq üçün, gedir asfalt zavod var orada. Ora çıxırıq, onu qarşılayırıq, ona deyirik ki, asfalt zavoda gəlin. Çıxırıq, gətiririk təcil yardımı. Skoru gəlmir, gəlir səhər tezdən deyirsən, axşam 12-yə gəlir. Pajarni, evimiz yandı, bir dənə pajarni gəlib çıxmadı bura. Saat neçədə gəldi? Bir ev kül oldu burada. Adres yoxdur. Adres yoxdur burada. Məsələ ilə bağlı Zabrat qəsəbə bələdiyyəsinə yaxınlaşdıq. Bələdiyyənin sədr müavini Hikmət Aliyev sakinlərin yol problemi ilə bağlı ümid verici fikirlər səsləndirdi. Deməli, son 2 ildə Azəryol Servisin, Sabunçu İcra Hakimiyyətinin nümayəndəsi, Zabrat qəsəbə nümayəndəsinin, bir də Zabrat bələdiyyəsinin nümayəndəsinin iştirakı ilə qəsəbə ərazisindəki bütün asfaltsız küçələrin inventarizasiyası aparılıb, video çəkilişi aparılıb, təxminən müəyyənləşib ki, nə qədər küçə asfaltsızdır, yəni ehtiyac var asfalt vurulmaq. Bu da həmən son 2 il ərzində bir neçə küçə üzə asfalt vurulubdur, bir xeyli Zabratda iş görülübdür. O küçələrə ki, haradakı kanalizasiya sistemi mövcuddur. Çünki kanalizasiya sistemi olmayan küçə asfaltın vurulması mənasızdır. Niyə mənasızdır? Çünki gələcəkdə 1 ilə, 2 ilə ya 5 ilə həmən küçələrə asfalt kanalizasiya xətti çəkiləndə o asfalt tamamilə dağılıb yox olacaqdır. Yəni bu proseslə qarşılaşmayaq deyə dövlətimizə çox yük olmasın deyə gözlənilir ki, o küçələrə kanalizasiya xətti çəkiləndən sonra asfalt vurulacaq. Vurulması planda var, planlı şəkildə var, bəli. Gözlənilir bunlar. Hikmət müəllim həmçinin sakinlərin küçənin adsız olması ilə bağlı səsləndirdiyi fikirlərə də münasibət bildirdi. Sən demə küçənin adı var imiş. Xəritələr keçən il verilibdir. Dövlət Əmlak Komitəsindən küçələrə yeni adlar verilibdir, xəritələr verilibdir. O küçələrə şeylərin
adların yapıştırılması ilə bağlı, yəni aidiyyət qurumlara bizim tərəfimizdən də qəsəbə nümayəndələrinə müraciət olunub. Yəqin yaxın gələcəkdə bu da öz əksini tapacaqdır. Sarı Aşur Bəyli küçəsi. Qabaq Nəzərov küçəsi kimi adlandırılıbdır, amma indi təzə xəritələrlə verilən xəritələrlə orası Sarı Aşur Bəyli, Əli bəy Hüseynzadə küçələri, Nəcəb bəy Vəzirov küçələri ad verilibdir. Bələdiyyə nümayəndəsi sakinlərin yaşadığı məktəb probleminə də aydınlıq gətirdi. Həmən ərazi ilə deməli bir məktəbdə planlaşıb, dövlət planına salınıbdır. Çünki oradan sakinlər məcburdurlar ya Balaxaniyə uşaqlarını aparsınlar, ya Zabratın bu mərkəzində yerləşən məktəblərə gətirsinlər. Bu da bir xeyli məsafədir. Amma həmən ərazidə bir boş sahə də saxlanılıbdır, dövlət proqramına salınıb, gələcəkdə məktəbin tikilişi orada nəzərdə tutulur. Avtobus xətti ora 118 marşrut Zabratın içindən ora işləyir. Orada deməli maksimum avtobusdan sonra haradasa bir 600-700 metr məsafə qət edirlər. Orada 1-2 kilometr boş məsafə yoxdur. Düzdür, sakinlər istəyər ki, o avtobus xətti biraz da dərinliklərə doğru geçsin, amma hələlik bu yollar tam hazır olmadığı üçün mümkün deyil. Təxminən Lap Ucuqar evə qədər, avtobusun sona dayanacağına ora qədər bir 600-700 metr məsafə var. Bələdiyyə nümayəndəsinin fikirləri bu ərazidə də tezliklə bütün problemlərin geridə qalacağından xəbər verir. Ümid edirik ki, o deyilən vaxt elə də uzaqda deyil. Tanrı hər kəsə ayaqda durmağa iki ayaq verib. Amma bəzən bütün yollar da hamar olmur. Büdrəyə və yıxıla bilirsən. İndi hamar olmayan yollarda büdrəyən könülün hekayəsini sizə danışacaq. 5 yaşlı könülün attığı hər yeni addım onu qələbəyə doğru aparır. Serebral iflicdən əziyyət çəkən qızcığazın valideynləri iddia edir ki, övladları 6 aylığında olarkən ona vurulan peyvəndin yan təsirindən sonra bu acınacaqlı hala düşüb. Ona Mingəçevir xəstəxanasında akades peyvəndi vurandan sonra uşağın vəziyyəti pisləşdi. Elə o gündən 5 ildir ki, ucu Bakıdayıq. Bakıda kirayədə qalıram. Getmədiyim Bakıda, gəzmədiyim, döymədiyim xəstəxanaların qapısı qalmayıbdır. Bütün hər yeri gəzmişəm. Düzdür, macələrlə biraz irəliləyişlərimiz oldu, effektlərimiz oldu. Uşaq serebral iflici baş beynin doğuşdan əvvəlki, doğuş zamanı və ya doğuşdan sonrakı dövrlərdə müxtəlif səbəblərdən zədələnməsi nəticəsində əmələ gələn, hərəkəti və bədən posturunu zədələyən inkişaf pozğunluğudur. Belə xəstələrin sağlamlığını tam bərpa etmək olmasa da, aparılan düzgün müalicə sayəsində irəliləyişlər əldə etmək olur. Elə könülün valideynləri də ömürlərini qızlarının müalicəsinə həsr ediblər. Amma onun 5 il ərzində müxtəlif tibbi müəssisələrdə müalicə almasına baxmayaraq, təəssüf ki, istənilən nəticə əldə olunmayıb. Esmira Allahverdiyeva iddia edir ki, dövlət müəssisəsində bərpa reabilitasiya prosesi düzgün aparılmayıb və nəticədə övladının hətta but çanaq sümüyü də yerindən çıxarılıb. Dövlət müəssisələrində ya lazım olan aparatlar olmayıb, ya da müvafiq aparatda işləyə bilən mütəxəssis tapılmayıb. Bu baxımdan könülün müalicəsini davam etdirmək üçün ailə özəl klinikalara üst tutub. Bir neçə klinikaya müraciət edən ana xərclədiyi böyük məbləğdə pulların müqabilində qızının sağlamlığında irəliləyiş müşahidə etməyib. Amma ana olmaq, həyatını bütövlükdə övladına həsr etmək və möcüzələrə inanmaq deməkdir. Yeni klinikada bir aya yaxın aparılan müalicə nəticəsində könülün düz 5 ildən sonra sağ əlinin barmaqları açılıb və o hətta ayaq üstə dayana bilib. Təəssüf ki, klinikada müalicə kifayət qədər baha olduğundan onlar onu davam etdirə bilmirlər. Hətta könülün atasının şəhid ailəsinin üzvü olmasına baxmayaraq, bununla bağlı heç bir güzəş nəzərdə tutulmayıb. İrəliləyişləri deyir ki, ola bilər bir il ərzində. Bir il ərzində davamlı aparıb gətirsəm, irəliləyişləri çox olacaqdır. Yəni, çox aktiv uşaqdır, beyin yerindədir, əqli yerindədir, şuur yerindədir. Sadəcə aşağı ətrafların iflicidir. Hərəkət etməkdə və bədənin müqavimətini saxlamaqda çətinlik çəkən könülün görmə-eşitmə problemi yoxdur. O, həmçinin ətrafda baş verənləri dərk edir və reaksiyasını da bildirir. Hətta şeirlərdə öyrənir. Evə gələsəm, əlisə, yara, yara, məskimsə, anamdır, yetimsə, ayrılarmı? Ayrım, keçəyə, Azərbaycan, abaya, Azərbaycan, abaya.
Könülün anası hesab edir ki, övladına şeir öğretmək, ona kitab oxumaq, ətraf mühitlə tanış etmək, bir sözlə ona yetərincə vaxt ayırmaq da reabilitasiya proqramının bir növüdür. Amma təəssüf ki, bunun üçün o işləməyib, evdə oturmalıdır. Bu təqdirdə isə könülün müalicəsini davam etməyə maddi vəsait olmayacaq. Hazır ki, real vəziyyətin adı isə sadəcə ümiddir. Könülün valideynləri övladlarının düzgün müalicə olunaraq özünü sərbəst idarə edə biləcəyi ümidi ilə yaşayırlar. Amma bir gün ümidlər bitə, zaman isə dayana bilər. Ancaq könül istər ki, zaman da, ümidlər də könülün könülüncə olsun. Azərbaycanda serebral iflicdən əziyyət çəkənlərlə bağlı bugünə olan dəqiq statistik rəqəmləri təəssüf ki, təqdim etməkdə çətinlik çəkəcəyik. Amma hər bir halda onları zamanında müəyyən etməklə erkən mərhələdə düzgün müalicə aparılması üçün böyük reabilitasiya mərkəzlərinə və peşəkar mütəxəssislərə ehtiyacımız var. Verilişimizin qonağı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin baş mütəxəssisi Gülnar xanım Bağırova ilə məhz bu haqda danışacağıq. Xoş gördük Gülnar xanım. Xoş gördük. Gülnar xanım, öncə izlədiyimiz süjetdə vətəndaş Esmira xanım bizə övladının problemi ilə bağlı şikayət etmişdi və o iddia edir ki, dövlət tərəfindən dövlət hesabına fəaliyyət göstərən reabilitasiya mərkəzləri məhz serebral iflicdən, yəni söhbət məhz o xəstəlikdən gedir. Təqdim olunan müalicə ürək açan deyil və hətta onun övladı həmin aparılan müalicə zamanı hətta onun bud çanaq sümüyü də çıxarılmışdı. Yəni qənaət bəxş deyil. Nəzərinizə çatdırım ki, bizim agentliyə birbaşa olaraq belə bir şikayət ünvanlanmayıbdı. Yaxşı olardı ki, bizə birbaşa ünvanlanardı, biz də bunun araşdırmasını aparardıq, nə səbəblərdən olub. Həqiqətən bizim müəssisəmizdə olubdu və onun üçün də lazımı tədbirləri görərdik. Amma nəzərinizə çatdırmaq istərdim ki, bizim reabilitasiya mərkəzlərində peşəkar mütəxəssislər çalışırlar. Biz hətta onların təkmilləşməsində əlimizdən gələn bütün işləri görürük. Xaricdən mütəxəssislər dəvət edirik, xarici və yerli mütəxəssislərin təlim keçməyi üçün özlərini xaricə və yaxud da sertifikasiya Azərbaycan daxilində keçmələri üçün təlimlərə yönləndiririk. COVID-19 pandemiyasından qabaq söhbət gedir təbii ki. Hal-hazırda pandemiya davam elədiyindən biz bunları onlayn şəklində həyata keçiririk. Yəni, reabilitasiya mərkəzləri hələ fəaliyyətinə başlamayıbdır. Fəaliyyətini göstərirlər. Sadəcə pandemiya şəraitində olduğuna görə müəyyən bir sayıl məhdudiyyəti olaraqdan həyata keçirilir. Yəni, xəstələri nəzərdə tutursunuz. Bəli. Baxına, yəni, hamını qəbul etmək mümkün deyil. Bəli, bəli. Bunlar özləri özlərində çeklərə müraciət edirlər, onlayn növbə götürürlər. Orada o növbə əsasında hamının öz sırası gəldiyi zaman onların biz qəbulunu hansı müəssisəyə uyğun olduğunu yönləndirib fəaliyyət göstərir. Baxız, onların növbəsi dedisiniz, yəni pandemiyadan öncə də bildiyim qədər, çünki biz bir çox valideynlərlə görüşdük və bu baxımından söhbət apardıq və hətta bizim əməkdaşımızın da övladı bu baxımdan müalicə alır və onlar iddia edir ki, həm də məsələn dövlət tərəfindən növbəli şəkildə müalicə aparıldığından onların müalicəsi yarımçıq qalır. Hər bir 21 gündən bir kurs aparılmalıdır. Bəli. 10 gün fasilə verilir, sonra yenə 21 gün aparılır. Amma bu 6 aya dək davam edir və ona görə də müalicə nəticəsi olmur. Növbəlilik sistemi olmadan onların qəbulu mümkünsüzdür. Burada sadəcə ikinci bir şey vurğulamaq lazımdır ki, valideynlərin də üzərinə böyük bir məsuliyyət düşür. Fizik terapi, reabilitasiya xidməti aldıqdan sonra onlar evlərində də onlara bildirilmiş olan xidmətləri, prosedurları evlərində davam elətdirməlidirlər. Hər halda yəqin sizin mütəxəssislər tərəfindən bəli, də onlara tapşırıqlar verilir ki, bu çünki bugün olundu, sabah olunmadı, onda heç bir rezultat olmayacaq. Siz bayaq dediniz ki, mütəxəssislər xaricdə ya təhsil alır, ya hər hansı bir kurslar keçirlər. Bəli. Yəni, mütəxəssislərin işi ilə hər halda öncədən tanış olurlar.
Bəs orada quraşdırılan aparatlar necə? Hər halda onlar o aparatlarda da işləməyi də bacarmalıdırlar. Təbii ki. Və bizdə hansı firmalardan aparatlar alınırsa, onların təlimləri firma əməkdaşları tərəfindən keçirirlər. Yəni, texniki baxış deyilən bir şey var. Gəlir bu cihazla necə işləmək lazımdır, hansı dozada işləmək lazımdır, fizioterapiyadan söhbət gedir, digər müalicəvi bədən terapiyası aparatlarından söhbət gedir. Hamısının texniki treningi əməkdaşlarımıza təqdim olunur. Günlər xan, aparatlardan söz düşmüşkən, bir çox valideynlər övladlarının müalicəsi üçün özəl klinikalara üst tutur. Bayaq qeyd etdiyim kimi, onlar ya dövlət müəssisələrində təqdim olunan müalicədən narazıdır və yaxud da həmin müəssisələrdə aparatlar ürəyincə deyil və yaxud onlar yoxdur və yaxud da həmin aparatlarda qeyd etdiyim kimi mütəxəssislər işləyə bilmir. Dövlətimiz tərəfindən bu xüsusi diqqət mərkəzindədir və reabilitasiya mərkəzlərində kifayət qədər avadanlıqlarla təchiz olunmuşdur reabilitasiya mərkəzləri. Bizdə, məsələn, ən maraqlı aparatlardan biri uzay aparatı var ki, ayaqlarını hərəkət elətdirməyən, iflec olan uşaqlardan söhbət gedirlər ki, onlar o aparat sayəsində yeriməyi, qolunu, qılçını qaldırmağı öyrənirlər. Yəni, həyata daha rəngarəng baxmağı görürlər. Hamımız bilirik ki, təəssüf ki, serebral iflicdən tam müayinə olunmaq mümkün deyil. Amma yaxşı müalicə öz təsirini göstərir və həmin o insanlar gələcəkdə sosial mühitə inteqrasiya edə bilirlər. Rehabilitasiya mərkəzlərinin əsas məqsədi xəstələrdə psixi və sosial pozulluqları aradan qaldırmaqdan ibarətdir. Biz, yəni, ən əsas da onların həyata inteqrasiya eləməkdən ibarətdir ki, onlar özü özlərinə hansısa bir kimdənsə aslı olmadan hansısa bir hərəkəti eləməyi bacarsınlar, özləri özlərinin hansısa bir tələbatını ödəmiş olsunlar. Özlərindən asılı olsunlar. Bəli, özlərindən asılı olsunlar. Rehabilitasiya mərkəzləri haqqında istərdim. Məhz serebral iflic üzərində qurulmuş müalicəni təklif edən mərkəzlər hansılardır, ünvanları hansıdır? Deməli, Respublika üzrə iki böyük uşaq rehabilitasiya mərkəzimiz var ki, bir saylı uşaq rehabilitasiya mərkəzi Nərmanov rayonu üzrə yerləşir və iki saylı uşaq rehabilitasiya mərkəzi Xətai rayonunda yerləşirlər. Ancaq biz bununla kifayətlənmədik. Son bir il ərzində biz regionlarda da öz mərkəzlərimizi açmaq qərarına gəldik. Ona görə də Qəbələ və Şəmkir rayonlarında açılışı gözlənilir yeni reabilitasiya mərkəzlərinin. Bakıda necə bir açılışı gözlənilirmi yenilər? Biz gələcəkdə bəli, bütün ümumiyyətlə genişləndirmək istəyirik ki, insanlar üçün reabilitasiya mərkəzi daha əl çatan olsun. Təşəkkür edirik, işlərinizdə uğurlar arzu edirik və ümid edək ki, valideynlər narazılıqla yox, bizə razılıqla müraciət edəcəklər. Allah hamısına kömək olsun. Amin. Həyat insana bircə dəfə verilir, onu da hamımız sağlam, heç kəsə möhtac olmadan yaşamaq istəyirik. Odur ki, daim sağlam olmanız diləyi ilə sağ olun, salamat qalın.